biz gedirik geleceğe galiplerin cercesinde. Yaşa, yaşa Azerbaycan! Sabirabad rayonunun emek sever zahmetkeşlerine eşk olsun! Sabirabad rayonu yine de demiyorlar ki çet tasarrufat işlerinin zona miqyasında, respublika miqyasında həll olunması üçün yeni bir mərkəzə çevrilmişdir. Rayonumuz gəlgindən abadlaşır, rayon mərkəzində yeni məhsələr, yeni yaraşıqlı binalar əmələ gəlir. Mən bu günləri bizlə gələn yoldaşlarla birlikdə o körpünün getdiyi üstünə çıxdıq. Mən baxdım, körpüyə də baxdım, Kür çayına da baxdım. Kür çayı qan damarına bərabər bir təbiət nemətidir. Mənim ürəyim yoldaşlar, siz bilirsiniz ki, respublikanın zəhmətkeşlərinin hər birinin ürəyi ilə bir vurur. Ona görə mən ürəyimdə sizin həmişə daxili fikirlərinizi hiss eləmişəm, bu gün də hiss edirəm. Bu günlər ki, respublikamız şadlıq içərisindədir. Bu xəttə hərəkatla gedəcəyik. Bu prinsipal yoldan biz heç yana dönməyəcəyik. Böyüyağa Həmidov, Sabirabad rayon Ağsaqqallar Şurasının sədri. Bugün mən iftiharla deyə bilərəm ki, 15 iyun qurtuluş günü Azərbaycan xalqının xilas edildiyi gündür. Mən gözümün qarşısında canlanır bu hadisələr. 1993-cü ilin may-iyun aylarında Azərbaycanda xaos, anarxiya, özbaşınalıq, qarşı durma, böyük bir çətinliklərlə Azərbaycanın dünyanın siyasi xəritəsindən silinmək təhlükəsi ilə üz-üzə durduğu bir vaxtda Ulu Öndər Heydər Əliyev xalqın tələbi ilə Naxçıvan Muxtar Respublikasından Bakıya gətirildi və xalqın tələbi ilə Ali Sovetin sədri seçildi. 15 iyun Qurtuluş günü ona görə elan olunur ki, ölkədə, daxildə, xaricdə olan düşmənlər, Qarabağ müharibəsi, vəzifə uğrunda olan mübarizələr, etnik parçalanmalar, iqtisadi tənəzzülün hamısına son qoyuldu. Ulu Öndərin uzaq görən siyasəti, müdrik rəhbərliyi, həyata keçirdiyi konkret ardıcıl tədbirlər nəticəsində bugünkü özünün şah əsəri olan müstəqil Azərbaycan yarandı və bugünkü gələcək gənclərə ərmağan edildi. Heç yadımdan çıxmaz ki, Mədəniyyət Sarayı yox idi. Səməd Urunanda kinoteatrda yığıncaq keçirilirdi. Ulu Öndəvrin rayon zəhmətkeşləri ilə görüşü orada başa çatdırılırdı. Onda xahiş elədik ki, yoldaş Əliyev, sizi geniş xalq kütləsi eşitmək istəyir. Bizə bir mədəniyyət sarayı tikilsin, özü də böyük oturacaqlara, çox sayılı oturacağa malik olsun, dedi tikilər. Bax, bu günləri rayonumuzda olan mədəniyyət sarayı, deməli 1976-cı ildə Ulu Öndərin təşəbbüsü ilə tikilmişdi, 76-cı ildə açılışında oldu. Açılışında olarkən içəri girən kimi, onda o vaxtı mədəniyyət sarayını tikən erməni ustaları idi. Onlar girişində 5 güşəli ulduz əvəzinə xaç şəkildə oxşar bir şey çəkmişdilər. Kirən kimi dedi ki, bu xaçı kim çəkib bura? Təcili o xaç şəkili 5 güşəli ulduzla əvəz edildi. Silindi o xaç. Sonra Ulu Öndərinin həmişə gələndə Muğan zonasında olan qalxozlarımızda olurdu. Pambıq tarlalarına baxırdı. Bir dəfə də gələndə dedi ki, mən Şirvan zonasında olan qalxozlara da baxmaq istəyirəm. Deməli, onun təşəbbüsü ilə, tapşırığı ilə, indiki Ulacalı kəndindən, deməli, rayon ərazisində 3 bərə var idi. Cavad bərəsi, Surra bərəsi, Ulacalı bərəsi. Orada keçəndə Ulacalı bərəsindən bərəsi yaxınlaşdı, əlin uzatdı, Ulu Öndərlə, Heydər Əliyev ilə görüşdü. Görüşəndə Heydər Əliyev əlin sıxdı, dedi, nə möhkəm əlin var, zəhmətkeş əlidir. Dedi, yoldaş Əliyev, bax, bu bərənin turosu görürsünüz, bunu mən əlimlə çəkirəm, o taya, bu taya bərən aparıram. Bax, ona görə də mənim əlim bugünə düşüb. Əlim qoydu bərəsinin çiyninə, dedi, məndən nə xaşım var? Dedi, yoldaş Əliyev, Şirvan zonasında 6 qalxozdur, 16 kənddir.
Bunların hamısı rayon merkezine, payitahtımıza gitmek için çok eziyetler çekirler. Saatlerle bu belelerde gözlemeli olurlar. Hatta hastalar vaktinde hastahaneye çatdırılmır. Xahiş edirəm bize bir körpü tikilsin. Dedirsə körpü tikiləcək. Bak bu günleri faaliyette olan Surra körpüsü Heydər Əliyevin təşəbbüsü ilə tikilib ve o körpünün tikilməsi yalnız Muğanı Şirvana birləşdirmək deyil. İndi biz Kürdəmir rayonuna Səbirabaddan gedəndə gedirdi o vaxt Əlbayram adlanırdı indi Şirvan şəhəri. Əlbayramlı, Hacı Qabul, sonra gedirdi Kürdəmirə 130 kilometr yol gedirdi. Bu körpü çəkiləndən sonra o yol 50% azaldı. İndi Səbirabadın mərkəzindən Kürdəmirin mərkəzinə cəmi 65 kilometrdir. Şamaxı rayonuna gedmək üçün biz gör ne kadar 200 kilometre kadar yol qət edirdi. İndi bu körpü Allah ona qəni qəni rəhmət eləsin Heydər Əliyevə. Onun təşəbbüsü ilə tikilən körpüdən indi Şamaxının mərkəzinə 90 kilometrdir. Bir saata gedirik. Yollar çəkilib Allah bugünkü prezidentimizi İlham Əliyevə nədir böyük nədir uzun ömür can sağlığı versin. Allah onu qorusun. Onun təşəbbüsü ilə çəkilən yollarla biz artıq hər tərəfə çıxa bilirik. Bu günləri Ulu Öndərin vaxtında rayonda bir körpü salınmışdı. Hörmətli prezidentimizin təşəbbüsü ilə rayonumuzda iki körpü salınıb. Cavad körpüsü, Narlı körpüsü. Bunları deməkdə məqsədim odur ki, Ulu Öndərin hakimiyyətə əvvəlki devirlərdə qayıdışından sonra bütün regionlarda həyata keçirdiyi tədbirlər ömür boyu yaddan çıxan deyil. Səbirabadda Səbirabad Kürnan Araz çayının qovuşduğu yerdə yerləşməsinə baxmayaraq, biz içməli, təmiz içməli su həsrət qalmışdıq. Ulu Öndərdən xahiş elədik, o qurub su kəmərini tikdirdi. Səbirabad saatlı rayonları içməli suyla təmin olundu. Bugün xalq ona həmişə rəhmət oxuyur ki, bu duru suyu, bu içməli suyu Ulu Öndər tərəfindən bizə çəkilib. Səbirabad rayonunun Qaratəpə kəndi Fatma Hüseynova, sosializm əməyinin qəhrəmanı, prezident təqaüdçüsü, birinci dərəcəli əmək ordenidir. Fermer təsərrüfatının rəhbəri, özü pambıqçı, heyvandarlıq, maldarlıq, nə bilim, yoncaçılıq, hər şey. Mən bu şəkilləri görəndə həmi keçmişim yadıma düşür, sevinirəm, həmi də köyrəllim. Bu elə şəxsiyyəti idi ki, bunun heç kim yerini verə bilməz. Həyatda, bəlkə də tarixdə ola bilməz, dünyada ola bilməz. Ancaq o adam mənə öz balası kimi sevirdi. Harada olsaydım axtarıb tapırdı, mənə ünsiyyətdə olurdu. Pambığa baxdı, dedi qızım, mənə deyirlər ki, siz o qızı o qədər tərifləyirsiniz ki, pambıq kənardan hava aldığına görə məhsullu olur. Əsas pambığın ortalardır. Dedim, yoldaş Əliyev, nə danışırsınız? 500 hektar yer əkmişəm, hansı tərəfdən istəyirsiniz, baxa bilərik. Dedi, elə buradan baxacaq. Bax, bu əynindəki bu ax kostyumun əynində idi. Bax, görürsünüz, ax kostyumun əynində idi. Ax kostyumla yan-yana düşdük, 12 hektar yer idi. Düşdük o sahəyə, bu başından düz içimiz cınağ-cınağa o başına getdikcə əli nədər, məhsulu belə-belə eləyir. Dedi, qızım, sənə sözüm yoxdur. Getdik, çıxdıq düz kanalan, o başına. Bir 50 metrə, 100 metrə bıraxdıq, yenə təzədəndən qayıtdıq bu başa. Qayıdan kimi gəldi, bizim həmi qalxoz sədrin, həm də birinci katibi çağırdı, dedi, Rəssiyyə ilə Pambıqəkən rayonlarının birinci katiblərin, bir də qalxoz sədrlərin çağırırsınız bura. Heç bir saat, yarım saat, iki saat çəkmədi, hamısı gəldi. Dedi ki, siz deyirsiniz ki, mən başqa yerlərdə mən bu qızımı tərifləyəndə ki, belə pambığı verir o qara qızı, balaca qızı qara. Onun gördüyü işinə baxarsınız, məhtəl qalarsınız. Mən dedim, onun ərinmədim deyir. Bax, bu paltarımla, bunun sahəsinin düz bu başından düşdüm, getdim o başına, çıxdım o başından da bu başına. Bunda olan məhsul, mən deyərəm, Özbəkistan oblastında yetişdirilmir. Siz niyə 110 dənə bir qədər, 105 dənə bir qədər saxlayırdınız? Belə bu qızdan ikisini saxlayır, 12 bir qədər. Belə də yerəkdən, belə də məhsul verirsin. Hamısı başın saldı aşağı.
Dedi kızım, bir illəri nə qədər pambıq verəsən? Mən də öhdəliyim planın 1200 ton idi, öhdəliyim 1800 götürmüşdüm. Dedim, nə danışırız yoldaş Əliyev, siz məhsulu gördünüz dənə. Əlbəttə ki, dedim mən sizin gəlişinizlə 2200 ton məhsul verəcəm. O ili 2500 ton məhsul verdim. Qalxoz sədrin çağırdı, dedi ki, bəs sən bir qədirin bir belə öhdəlik götürdü. Sən nə qədər verəsən? Dedi, yoldaş Əliyev, mən də 5000 ton verərəm də. Dedi, qalxoz dərə, sən 5000 ton, tək mən bu qızım 3000 ton pambıq verirsən. Ondan sonra obrislərin hamısından öhdəlik götürdü, zatdan, rayondan gələn başçılardan. Həmən ili Respublikamız 110 min ton pambıq verdi. 30-cu qurultaya gedirik Moskvaya. Heydər Əliyev Azərbaycana gələn delegatları asıb yer saxlayıb. Özü də orada olacaq, onların yeməyi ayrı cür təşkil olunur. Gittik, gördük ki, özündən başqadan qədər adamlar var, rəhbərlər var. Əyləşdik, oturduq, bu səhər musiqi gətirdi. Azərbaycan musiqisi. Tay adam danışanda doluxuram, gəl tutdu mənim qolumdan, mən deyərdim, gəldim. Nə qədər Azərbaycan, nə qədər bu millət. Mən bir-birlə bura gəlib gedirəm, sən özvə məndən heç nə istəmiyirsən. Dedim, yoldaş Əliyev, sizin əvvəli gəlişiniz mənim üçün hədiyədir, böyük hədiyədir, bu bir. İkincisi də ki, əgər mümkün olsa, xalqımızın balalarına müasir tipli məktəbin tikilməsini sizdən xahiş edirəm. Yanında gələnlərə yazdırdı. Bugün yazdırdı, sabahla bütün diviziya töküldü, məktəbi ölçdülər, biçdilər. Məktəb tikildi, o məktəbin açılışına, bu Qaratəpə kəndinə gəldi. Sən bizim bu dünyada ən böyük sərvətimiz. Millətin imzası var, imzaların üçün. Şəxsiyyət mən görməmişdim. O gələndə elə bilirsən ki, kənd cəmaatının da həddi hududu sevincinin yox idi ki, millət tökülürdü ki, ulu öndər gələcək. O qədər insanlarla ünsiyyətdə idi, o qədər insanlar o sevirdi, o insanları sevirdi ki, elə bildin ki, elə nə istəyirsən, deyəcək ki, elə sabahlanları o şey səhər üçün hazırdır. O cürə insan idi. İnsanpərvər, nətər demək, insanları sevən, uşaqları sevən, hər şeyi, nə istəsəydin, elə bildin ki, elə bildin ki, öz doğrudan da elə bir doğma atıva deyirdin ki, eləməyəndə küsəcəm onunla. Elə bir şey cəzad verirdi. Mən İsmailova Kimyan Nəzir qızı. Özüm əslən Sabirabadlıyam. Uzun illərdə Sabirabadda işləmişəm. Hal-hazırda dövlət qurulusu kimi təqaüddəyəm və həyatımdan çox razıyam. Bilirsiniz, ulu öndər haqqında danışmaq çətindir, həm də şərəflidir. Mənim onunla çox gözəl xatirələrim var. Bu xatirələr mənə həyatımda iki devizi əmələ gətirdi, yəni həyat simbolum əmələ gətirdi. Birinci, o mənim uğur ulduzum idi. İkinci isə həyat müəllimim. Uğur ulduzum idi, ona görə ki, 1972-ci ilin avqust ayında Sabirabad rayonunda pambıqçıların ənənəvi müşavirəsi keçirilirdi. Amma müşavirədən əvvəl o fəallarla görüşürdü, rayon fəallarına və fəallar yığıncağında mən gənc müəllim idim, ikinci ildə işləyirdim. Rayon gəncləri adından, gənc ziyalılar adından mənə söz verdilər. Mən tribunaya qalxanda elə bilirdim, qalxa bilməyəcəm onun böyüklüyü qarşısında. Amma bir an gözüm onun gözlərinə sataşdı. Onun gözündəki təbəssüm, mehribanlıq, səmimiyyət hər şeyi mənə unutdurdu. Böyük addımlara qalxdım tribunaya, çıxış etdim. Bilmirəm necə etdim. Əlimdəki gül dəstəsini ona təqdim edərkən mən alnından öpüb dedi. Qızım, sənin gələcəyin parlaqdır. Mən bugün səni parlaq bir ulduz kimi burada qiymətləndirirəm. Bax, həmin günü mənim uğur ulduzum parladı. Sonra onun göstərişi ilə məni o vaxtki partiya sıralarına qəbul etdilər. Sonra müxtəlif tədbirlərdə, ictimai siyasi tədbirlərin iştirakım təmin olundu onun göstərişi ilə. Çünki iclasın orta fasiləsində
onun istirahat otağı var idi. Birdən məni çağırdılar ki, Heydər Əliyev sizinlə görüşmək istəyir. Bu da məndə həyəcan doğurdu, belə bir şəxsiyyətlə. Və o içəri girəndə, o vaxtki rayon partiya komitəsinin katibinə tapşırıq verdi ki, bu qızdan müğayət olmaq lazımdır və bunun gələcəyini düşünmək lazımdır. Oldu qızım. Sözsüz ki, mən məmuniyyətlə bəli dedim və otaqdan çıxdım. Və bu uğur ulduzu məni həyatımda elə parladı ki, 1979-cu il sentyabr ayının 16-sında uğur ulduzum mənə həyat müəllimimi bəxş etdi. Həmin günü Sabirabad rayonunda yox, regionda ilk dəfə məhz onun təşəbbüsü ilə tikilmiş 1176 yerlik tipavoy deyirdilər o vaxtı, məktəb istifadəyə verilirdi. O məktəbin açarını mənə verdi. Burada şəkillərdə də var, bizim onunla lenti birgə kəsdik. Və yadımdan heç vaxt çıxmaz. Biz kabinetləri gəzərkən ən maraqlı nə idi? O kabinetlərdə, məsələn, fizika kabinetində o fizika müəllim olurdu. Kimya kabinetində kimya müəllim olurdu. Tarix kabinetində və s. Deyə bilərsiniz, necə olurdu yəni müəllim olurdu. Məsələn, coğrafiya otağında o əyləşdi partanın arxasında. Dedi ki, məndən dərs soruşun. Mən bir an çaşmışam, birdən dedim ki, siz Azərbaycan coğrafiyasında şimalı və cənubu Azərbaycanı gəlib xəritədə göstərə bilərsiniz. O qalxaraq, bu mənim üçün sevincdir, bilirsən, çox gözəl bir gün idi. O xəritədə göstərdi həmin sahələri, yerləri göstərdi. Heydər Əliyev mənim həyat müəllimimdir. Uğur ulduzumun parladığı, həyat müəllim deyərək addımladığım illərə görə ona minnətdaram, təşəkkür edirəm. Və o mənim qəlbimdə çox gözəl bir insan, möhtəşəm bir insan abidəsi kimi bütün xalqın qəlbində, bütün dünya müsəlmanla, bütün dünya şəxsiyyətləri arasında. Amma elə bilirəm ki, o mənim abidəmdir. Mən ona, nətər deyim, bir şeydən demək istəyirəm, əgər icazə versiniz. Deməli, 1993-cü ildə mən rayon təhsil şöbəsində müdür işləyirdim. Maraqlı faktı. Oktyabrın 1-də məni rayon icra hakimiyyətinin humanitar siyasət şöbəsinə dəvət edədilər ki, ora şöbə müdürü keçim, yəni mavin gedir. Bu zaman mənim üçün nə maraqlı idi? Onun qaydışı idi və ilk prezident seçkisi oktyabrın 3-də idi. Və mən həmin seçkilərdə artıq icra hakimiyyətinin mavini kimi iştirak edirdim. Deməli, onun qaydışı da, gəlişi də mənim yeni uğur ulduzumu yandırdı, yenidən yandırdı. Və mən həmişə bax bu uğur ulduzuma görə, həyat müəllimimə görə ona təşəkkür edirəm. Və həyat davam edir. Mən Mirzəyevə Zübeydə, Ağavəli qızı. Bakı şəhərinin Əmircan qəsəbəsində 1932-ci ildə anadan olmuşum. Orta məktəbi orada bitirəndən sonra Pedagoji Universitetə daxil olmuşum, Dil Ədəbiyyat Fakültəsinə. 56-cı ildə bitirmişəm. Təyinatla Sabirabad rayonuna gəlmişim işləməyə. 1956-cı ildən bu günə kimi Sabirabadda yaşayıram. Müəllimlər qurultayının nümayəndəsi olmuşdum. Orada Heydər Əliyevlə görüşmüşdük. 1978-ci ildə rayonumuza da tez-tez gəlirdi. Təxminən 15 il dalbadan Sabirabad rayonuna, Pambaqla əlaqədar rayonumuza gəlib. Mən də məktəb direktoru idim, onu da mənə görmüşdə tanıyırdı. Bir dəfə yenə Pambıqla əlaqədar sentyabr ayı idi, gəlmişdi. Mən məktəb direktoru idim. Raykomuna zəng elədilər ki, tez təcili rayon partiya komitəsinə gəl. Getdim, dedilər ki, Mamedovun otağına yedirməzsiniz. Getdim katibin otağına, gördüm ki, katib Heydər Əliyevlə ikisi Diyanova söhbət edirlər. Mən içəri girib salam verəndən sonra dedim, katib dedi ki, dediyim qız budur. Mən dedim ki, qızım gəl yaxına, getdim görüşdüyüm əyinə, təhsil şöbəsində müdür qoyacaq. Dedim, yox, istəmirəm. Dedim, nəyə? Dedim, yoldaşımın xasiyyəti ağırdı. Mənlə rayonda 2000 müəllim var idi o illərdə. Kişilərlə tez-tez görüşüb söhbət edəcəkdim, görəcəkdi. Çox qısqanc olduğuna görə, dedim, yox, istəmirəm. Dedi, onda qızım təhsilə qoymaqsa, rayon partiya komitəsi üçüncü kəti qoyur. Dedim, yox, istəmirəm. Dedi, birinci adam da eşidirəm ki, vəzifəyə qoyuram, istəmir.
Çok hoşum geldi senden kızım. Gittim təsliğe, təsliğ olum 78. ilin sentyabrın 22'sinde beni təhsil şöbəsinin müdür təyin etdiler. 7 il Maarif şöbəsinin müdürü işlemişim. İşlediğim müddətdə Heydər Əliyev rayonumuza gəlirdi, məktəblərdə də olurdu. Hər dəfə ehtiyac olan yerlərdə binalar tikinti salırdı. İşlediğim müddətdə 10 min yerlik məktəb binası tikdirmişdik Heydər Əliyevin qayğısı nəticəsində. Bütün tərtibləri almışam. Ona görə də Heydər Əliyevimin borcluyam ki, mən adi sadə fəhlə qızı olmuşam. Mənim əməyimə qiymət verib, qiymətləndirib, sevindirib məni. İndi də rayonda əməkdar müəllim azdır, onlardan biriyəm. Onu da Heydər Əliyevin sayəsində almışam. Allah ona rəhmət eləsin. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı? Könül candan Azərbaycan, Azərbaycan.